Kart hesabından əmək haqqının aksepsiz silinməsinə verilmiş razılıq istənilən zaman geri götürülə bilər. Bunun üçün kart hesabının olduğu banka ərizə verilməsi kifayətdir. Əgər bank aksepsiz silinməni dayandırmasa, banka qarşı məhkəmədə iddia qaldırıla bilər. Məsələn, bəzi kredit müqavilələrində qeyd olunur ki, borcalan müqavilə öhdəliklərini vaxtında və ya lazımi qaydada icra etmədikdə tələbi onun əmək haqqını yürətmək bankın hüququdur. Banklar belə kredit müqavilələrini o şəxslərlə bağlayırlar ki, onlar əmək haqqını həmin bankda olan kart hesabı vasitəsilə alırlar. Sonradan mübahisə yaranır. Mübahisənin isə müxtəlif səbəblər olur. Əmək haqqı düzgün hesablanmayan kredit faizlərinə silinir, yaxud əmək haqqının çox hissəsi silinir və s. Ona görə də borcalan aksepsiz silinmənin dayandırılmasını tələb edir. Bank isə etiraz edir. Bank etirazını onunla əsaslandırır ki, aksepsiz silinmə müqavilə şərtidir. Borcalan həmin müqaviləni imzalayıb, müqavilə qarşılıqlı razılıq və ya məhkəmə qaydasında ləğv edilməyənə qədər bankın əmək haqqını aksepsiz silmə hüququ var. Kim haqlıdır? Bank yoxsa borcalan? Borcalan haqlıdır. Belə ki, iki hüquq sahəsinin, mülki hüquq və əmək hüququnun tənzim etmə predimenti fərqləndirilməlidir. Kredit borcu mülki hüququn tənzim etmə predimentinə aiddir. Çünki o, mülki müqavilə, kredit müqaviləsi bağlandıqda yaranır. Əmək haqqı isə əmək hüququnun tənzim etmə predimentinə aiddir. Çünki o, əmək müqaviləsi bağlandıqda yaranır. Kart hesabında olan pul əmək haqqı statusunu saxlayır və işə götürənin əmək haqqını işçinin kart hesabına köçürməsi əmək haqqının verilmə yeri anlayışı ilə əhatə olunur. Əmək məcəlləsinin 174-cü maddəsindən görünür ki, verilmə yerinə görə əmək haqqı 3 növə bölünür. 1. İş yerində verilən əmək haqqı 2. Müvafiq ünvana göndərilən əmək haqqı 3. İşçinin bank hesabına köçürülən əmək haqqı İşçinin kart, yəni bank hesabına köçürülən əmək haqqının aksepsiz silinməsinin əsasları da əmək hüququnun tənzim etmə predimentinə aiddir. Mülki müqavilədə əmək hüququnun tənzim etmə predimentinə aid olan məsələ barədə şərt müəyyənləşdirilə bilməz. Həmçinin nəzərə alınmalıdır ki, bu məsələyə münasibətdə əmək məcəlləsinin göstərişi mülki məcəllərinin göstərişini üstələyir. Əmək münasibətləri o halda mülki qanunvericiliklə tənzimlənir ki, əmək qanunvericiliyində ayrı qayda nəzərdə tutulmasın. Əmək məcəlləsinin 175-ci maddəsində əmək haqqından tutulmaya əsas olan hallar müəyyən edilib. Tutma iki yerə bölünür. 1. İşçinin yazılı razılığı ilə tutma. 2. İşçinin razılığı olmadan tutma. Vergilərin, sosial sığorta haqlarının, məhkəmə qərarında müəyyən olunmuş pul vəsaitinin və digər ödənişlərin tutulması. Göründüyü kimi, razılaşma deyil, razılıq ifadəsindən istifadə olunur. Razılığı işçi istənilən zaman geri götürə bilər. Çünki razılaşmadan fərqli olaraq razılıq bir tərəfli iradə ifadəsidir. Əmək qanunvericiliyində razılığın geri götürülməsini işçiyə qadağan edən norma yoxdur. Deyilə bilər ki, əmək məcəlləsinin 175-ci maddəsindəki norma işçi ilə işə götürən arasındakı münasibət tənzimləyir. Bunun banka adiyyəti yoxdur. Bu, düzgün yanaşma deyil. Nə qədər ki, işçinin kart hesabına köçürülmüş pul əmək haqqı statusunu saxlayır, həmin norma banka da şamil olunur. İşə götürən əmək haqqını işçinin kart hesabına köçürdükdə və ya müvafiq ünvana çatdırılması üçün post müəssisəsinə verildikdə 175-ci maddənin göstərişi banka və post müəssisəsinə də şamil olunur. Çünki bank və post müəssisəsi əmək haqqının verilməsi prosesinin iştirakçısına çevrilirlər. İşə götürən ilə işçi arasında vasitəçi rolunda çıxış edirlər. Odur ki, bank və post müəssisəsi işçinin razılığı olmadan əmək haqqından tutma apara bilməzlər. Razılıq isə istənilən an geri götürülə bilər. Deyilə bilər ki, əmək haqqını aksepsiz silmə hüququ müqavilədə nəzərə tutulub, tərəflər azad sürətdə həmin müqaviləni bağlayıblar, müqavilə şərti bir tərəfli qaydada ləğv edilə bilməz. O cümlədən, mülki məcəllənin 964.2-ci maddəsinə görə müştərinin sərəncamı olmadan hesabdakı pul vəsaitinin silinməsinə bankla müştəri arasında müqavilədə nəzərdə tutulmuş hallarda yol verilir. Göründüyü kimi, müqavilədə nəzərdə tutulmuş hallarda ifadəsindən istifadə olunub. Bu, düzgün yanaşma deyil. Müqavilə ərəb mənşəli sözdür, əsli müqabaliyə kimidir, razılaşma deməkdir. Müqabaliyə sözü dilimizdəki müqabil sözü ilə qohumdur. Müqabil qarşı bir şeyin qarşısında olan qarşıdakı mənalarını verir. Müqavilə deyildikdə qarşı tərəfin iki və daha çox şəxsin razılaşdırılmış iradə ifadəsi başa düşülür. Müqaviləyə qanunda verilmiş anlayış da belədir. Müqavilə iki və ya bir neçə şəxsin razılaşması kimi təqdim olunur. Əmək haqqının aksepsiz silinməsi barədə müqavilənin bağlanması üçün əvvəlcə müqabillər, qarşı duran tərəflər olmalı, daha sonra həmin müqabillər razılaşaraq müqavilə bağlamalıdır. Lakin müqabillər yoxdur.
Əmək məcəlləsinin 175-ci maddəsinə görə bu məsələdə işçinin müqabili ola bilməz. İşçi müqabilsizdir. Bir tərəfli qaydada razılıq verə bilər və razılığı bir tərəfli qaydada geri götürə bilər.